Milli Məclis üzvləri və Konstitusiya Məhkəməsi hakimlərinin maaşları artırılır. Səhiyyə Nazirliyi bir sayda körpələr evi ilə bağlı yayılan videonun təhrif olunduğunu deyir. ABŞ-da hərbi təyyarə qəzaya uğrayıb, 9 nəfər ölüb. Axşamınız xeyir. Mikroskop Media günün xəbərlərini təqdim edir. Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında qanuna dəyişiklik edilir. Dəyişikliyə əsasən Milli Məclis üzvlərinin maaşı artırılıb. Dəyişiklik 2018-ci ilin mayın 1-dən tətbiq ediləcək. Milli Məclis üzvləri ilə yanaşı Konstitusiya Məhkəməsinin hakimlərinin də maaşları artırılır. Bununla bağlı Konstitusiya Məhkəməsi haqqında qanuna dəyişiklik edilir. Səhiyyə Nazirliyi sosial şəbəkədə Bakı şəhəri Baş Səhiyyə İdarəsinin tabeliyində olan bir sayda körpələr evi ilə bağlı yayılan video görüntüyə münasibət bildirib. Səhiyyə Nazirliyi Mətbuat Xidmətinin mütəxəssisi Səfaya Əhmədova APA-ya bildirib ki, məsələ ilə bağlı araşdırma aparılıb və məlum olub ki, video görüntülər təhrif edilib. Stat. Videoda açıq-aydın görünür ki, körpələr evindən ərzaq deyil, istifadə olunmuş yataq dəstləri yuyulması üçün maşına yüklənib. Uşaq bezləri isə dəyişdirilməsi üçün körpələr evindən aparılıb. Statın sonu. ABŞ-ın Georgia ştatının Savannah şəhəri yaxınlığında Hercules tipli hərbi nəqliyyat təyyarəsində qəza baş verib. Qəza nəticəsində təyyarədə olanların hamısı ölüb. CNN yazır ki, ölənlərin sayı 9 nəfərdir.